Deməli, təxminən 3 ay bundan qabaq, yay vaxtları idi də. Deməli, bu rayonda olay baş verdi. O, həmin bu Həmzə adlı polis kapitanı, təhqiqatın rəisi. Biz aldığımız rayonda ictimai aldığımız rəyə görə, fikirə görə bu adam, deməli bu qızla başqa-başqa əxlaqsız hərəkətlər eləmiş və qızı sonradan aldatmış, qız ərə gedmiş, sonra qıza demiş ki, təzədən qayıt ilə bəs uşumda belə efirə getməyəsi belə danışılası dərd döyür. Qız da biraz kasıb aşağı təbəqənin ailəsindəndir, yəni belə zəifdirlər, çox belə kasıb adamlar. Sonra o qızı çağırdırmış, lazım olan yerə qızı çağırmış, sonra qız bu dəvətləmiş ki, mənə niyə aldatmışsan, niyə bu mənə qarşı bu hərəkətlər elədim, mən yetim qızam, bu nə haqqı saldı. O da deyib ki, bəs belə məsləhət idi, belə də oldu. Qız da sonra götürər bu maşınında, onun öz nəqliyyatında, özünə xüsusi maşınında, öz avtomobilində buna üçləyən bıçaq vurar. Bu rayonda geniş müzakirəyə səbəb oldu və rayon cəmaatına bu xoşagəlməz bir fakt olaraq rayon cəmaatına təsir elədi. Üstündən xeyli müddət keçib, bu hadisə mənim ona mübahisəm təqribən 20 gün bundan qabaq olub. Mən bununla görüşmüşdüm, dedim ki, yəni belə yəni düzgün əməl, dörb elədiyiniz əməl, mənlə çıxdı, qarşılaşdı, çay bir yer var, çay içilən yerdir. Gördüm, orada qalyan düzəldir özü üçün. Qalyan düzəldir, çıxdı mənlə görüşməyə, görüşdü mənlə. Belə aqressiv formada, mən hədə qorxu ilə ki, sizə görə gəlmişəm, imin navoy səliyənə qayıtdım təzdən. Yəni, bildirim ki, sizə görə qayıtmışam, acığa qayıtmışam, qaldı nə eləmişəmsə, elə əcəb eləmişəm. Dedim, bu danışıq tonu deyir, bu polisə yararsız əməllərdir, bu yaraşan hərəkət deyirsən, dövlət qulluqçusan, dövlətçisən, sən ictimai əsasi yerinə qalan adamsan, bu nə danışmalıdır? Dedim ki, elə bir belə də olmalıdır. Çünki o bilirdi ki, o vaxt o hadisə olanda ictimailəşdirməyin bir səbəbi mən olmuşam, o ictimailəşdirmişik, onun əməlləri. Belə mübahisə olanda mən telefonumu çıxartdım, orada həmin o çəkiliş, gedən çəkilişdən əvvəl başqa-başqa epizodlar oldu. Bu mənə rayonumu tənqid elədi, təhqir elədi rayonumu, Səlyanı təhqir elədi və hətta dedi ki, mən nazir bilmirsən ki, mən kimin qovmayam, dedim kimin qovmusam? Biləkdər, dedi ki, bilmirsən, mən cənab nazir vilayət Eyvazovun qovmayam. Mən də vardım ki, valla, bəlkə nazir vilayət Eyvazovun bilirsə ki, sən belə əməllərlə məşğulsan, sən işləm uğur edirlər, bu düzgün işdir bu. Qanuna sığan əməldir bu, mən ürəyim istəyən eləmişəm, lap yaxşı eləmişəm, o çəkilişdə də var ki, eləmişəm, əcəb eləmişəm. O mübahisəm üçün mən gec çəkdim telefona, gördüm mənə çəkmək istəyir, mən gec telefonu götürdüm çəkməyə, hətta çəkilişimdə bir, yəni, çəkiliş düyməsini basmamışdım, biraz elə, yəni, epizodlar çox idi orada, çəkilməyən epizodlar var. Beləncəs bu, mənim rayonum üçün bu tənqidi, təhqirdi, biz o bir rayon ictimaiyyəti olaraq, biz o bəyənmürük, baxsın, yuxarı təbəqədən baxsın dövlət qulluqçuları, Daxili İşlər Naziri baxsın ki, bu adam ədəbsiz adamdır. Və işitdiyimə görə mənə üçün nəsə plan hazırlayırlar, mənim həbsimlə bağlı. Mən də lazım olan orqanlara müsahibəmi verirəm, öz evimdən verirəm, ailəmi yanından verirəm ki, mənim həyatım təhlükədə də ola bilər, hər formada. Yəni, bunların, bu Həmzənin əhatəsi çox böyükdir, atası çox imkanlı şəxslərdəndir, biznes adamıdır, Dərnəgürdə böyük bazalar rəhbəridir, özün imkanı çox yüksəkdir. Azizə Səlyana 4 dəlik susurur, hər gün bir dəlik susurur, yəni, nömrəsinin özü deyir ki, nömrəmi 30 min alıram. Yəni, mən də xaric edirəm ki, yəni, lazım olan orqanlardan birinci tələbim, xaric və tələbim edirəm ki, buna əməlli başlı rəy bildirsinlər və mənim rayonumun təəssüf keçdiyini çəkmişəm, bu şeyləri eləmişəm və arxasında da dururam. Amma ən birinci ictimai fikir bilməlidir ki, bu mənim rayonuma tənqiddi, təhqirdi. Bəs videonun göründüyü kimi o adam sonradan polisi yığır və ora polis dəvət edir. Polis dəvət edir, polis gəlmədi ora. Deməli, ora polis gəlmədi. Polis
olan məlumatı biləndən sonra ora polis gəlmədi. Hətta 3 dəfə, 4 dəfə polisi yığdı, polis gəlmədi. Polis ona, hətta ona kimi dedi ki, indi ola bilər ki, yüksək təbəqəli, rayonun yüksək təbəqəli, rəisi, rəis mavinindir, kimisə yığdı o. Onlar ona dedi ki, yəni keçib yanı. Çünki o polis rəisi, rəis mavinində bilir ki, bu adam bu ikinci dəfə rayona qayıtmağı alınası məsələ dönürdü, ayb idi. Bu rayonuma ayb idi. Əvvəla Daxili İşlər Orqanı, Daxili İşlər Naziri bu ikinci dəfə rayona təzədən qaytarmağı özü rayonsun təqdiri idi. Qayıtmalı deyil idi. Bu adam getdi, bıçaqlanıb gedib, təzəlicə qayıdıb da, deməli, Daxili İşlər Naziri hospitalından təzə qayıdıb da, yəni, yatıb orada xəsarət alıb yatandan sonra təzə qayıdıb rayona. Bu hadisə də 20 gün bundan qabaq olub. O yayılmağında da mən başqa adama atmışdım. Bir dostuma xahiş elədi ki, mənə atacaq, o baxaram. Mən də atmışam, o da götürüb atıb Avropada yaxın adamlarına, ondan sonra ictimailəşib. Bu kaset məndə olub 25 gün bundan qabaq, bu yayım. Çəkiliş məndə 25 gün bundan qabaq olub. 20-25 gün arası olub məndə olub. İctimailəşdirmək istəmirdim. İstəyirdim ki, bir ərzəyənlə, şikayətlə, bu bildirək ki, bu düzgün şeydir bu bizim rayona gəlməyi, bu iki dəfə qayıtmağı rayon ictimaiyyəti arasında çox yəni etiraza səbəb olub və hətta rayon cəmaatı, ictimai cəmaat məbünləri iki gündə girincə edirlər, zəng edirlər ki, gəlin çıxalım bayrağa, bacıya, harasa gedəyün, orada öz fikrimizi bildirəyün ki, bu rayonçun ayıbdır. Mən demişəm ki, bu eləmək olmaz, çünki bu siyasiləşdirərlər, mənim siyasi, yəni bilən də bilir ki, mənim siyasi fəaliyyətim də var, bu həm siyasi fəaliyyətimə qarşı, həm də bunu təxribat kimi adlandırır, mənim özümü həbs edirlər. O üçün xahiş elədim yaxınlardan, rayon ictimaiyyətindən, rayon cəmaatından ki, bu şeyə doğru getməsinlər. Qanun var, qayda var, əgər bu dövlətdə deyirlərsə, qanun varsa, qanun varsa, qanunla da cavab versin. Əgər mənim günahım varsa, cavabımı verəcəm. Kimin günahı varsa, məsuliyyət daşıyırsa, məsuliyyət qarşısında cavab verməlidir. Siz sivil yolla çalışdınız, sivil yolla? Mən sivil yolla... Siz bunu ictimailəşdirmədiniz? Yox, mən bunu ictimailəşdirmədim. İctimailəşdirib, belə bir yaxın dostumuzu atmışdım onun ki, baxmaq üçün. O ictimailəşdirib, sonra mən etiraz elədim ki, o ictimailəşdirmək düzgün deyil idi, mənim icazəm olmadan. Dedi ki, dayını, mən də bilməmişəm, belə filan, nə sən gözlər başqa ilə. Mən ictimailəşdirmək istəmirdim o qədər bunu. Bunu istəyirdim başqa yollarla. Daxilində, o da elə vaxta düşdü ki, bayram gəldi, bayrama baş qarışdı, məktubiyyat gecikməsi oldu. Elə məktublar kopyası bir dəqiqə evimdədir. Daxili İşlər Naziri ilə müraciətim var idi, rayon ictimaiyyəti adından. 70-ə yaxında, 80-ə yaxında imza toplamışdım ki, Daxili İşlər Naziri Vülayət Eyvazova müraciət ilə rayon ictimaiyyəti adından ki, bu ayıbdır. Bu mənim rayonuma təhqirdir. Mən bu Azərbaycan Səlyan vətəndaşıyam, Səlyan təhsil keçirik çəkmiş bir kişiyəm. Dədə, baba, kökümü Səlyanlıdır. Babam vaxtı ilə bu rayonun komissarı olub, vayınkomu olub. Yəni, əvvəldən bizim bu rayonda köklü Səlyanlardan olub. Bu mənim rayonuma ayıbdır. Birincisi, bu Daxili İşlər Orqanının vətəndaşına ayıbdır. İşlədiyi yerdə belə əxlaqsızlıqlar edir. İkinci mənim rayonuma bu təhqirdir. Qəbul eləyə bilmərəm, heç bir halda qəbul eləyə bilmərəm. Ehtimalınız varmı ki, sonra sizi ehtimalım böyükdür, çünki günləri onsuz da mən elə öz siyasi fəaliyyətimlə də bağlı bu 2019-cu ilin yanvar ayından düz dekabr ayına qədər, ilin sonuna qədər mən 5 dəfə siyasi fəaliyyətimlə həbs olunmuşam. Hamısı da şərrəmi ilə həbs olunmuşam. Yəni ehtimalım var ki, gələdə hardasa bir şərrəmə metodundan istifadə edə bilərlər. Məsələn, işgəncə almışam bu rayonda, bunu Avropa Birliyinə çıxıb, ondan sonra Ambusman bilir, Ambusmandan bilirlər mənim işgəncəmi, Aypara cəmiyyəti, Xat cəmiyyəti mənim işgəncəmi bilir. Yəni ki, hər bir halda mən görmüşəm bu şeyləri, gördüyümə görə bilirəm ki, yenə də mənə şər metodundan istifadə edib həbs eləyə bilirlər. Yəni, ondan da qorxmuram, çəkinmirəm. Əgər mənim günahım, rayonumun qeyrəti, namusunu çəkməkdirsə, həbs, neyin ki həbs olmağa? Bu rayonumun üstündə, Azərbaycanın torpağının üstündə, bütövlüyüm üstündə, bayrağım üstündə ölümə də getməyə hazıram. Lijbi belə şərəfsiz, ləyəqətsiz adamlar Daxili İşlər Orqanlarından təhris olunsun, uzaqlaşdırılsın.